وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس ويكون الرسول عليكم شهيدا إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله يا أيها الذين آمنوا اتقوا الله حق تقاته ولا تموتن إلا وأنتم مسلمون يا أيها الناس اتقوا ربكم الذي خلقكم من نفس واحدة وخلق منها زوجها وبث منهما رجالا كثيرا ونساء واتقوا الله الذي تساءلون به والأرحام إن الله كان عليكم رقيبا يا أيها الذين آمنوا اتقوا الله وقولوا قولا سديدا يصلح لكم أعمالكم ويغفر لكم ذنوبكم ومن يطع الله ورسوله فقد فاز فوزا عظيما وبعد فإن أصدق الكتاب كتاب الله وخير الهدي هدي محمد صلى الله عليه وسلم وشر الأمور محدثاتها وكل محدثة بدعة وكل بدعة ضلالة وكل ضلالة في النار وبعد Selamun Aleyküm ve Rahmetullahi ve Berekatuh. Mühterem Müslümanlar, kıyametin alametleri hakkında olan kitabın tedrisine devam edirik. Biz dedik ki, küçük kıyametin ilk önce küçük alametlerinden başladık. Ve indiye kadar geçen derslerimizde 12 alametini geçtik. Ve sonra Şeyh 13. alamet getirir kıyametin alametlerinden. O da deyir ki, ilmin kaldırılması ve cahilliğin yayılmasıdır. Bu dedi qiyamətin əlamətlərindən biridir ki, bu barədə Ənəs radiyallahu anhudan gələn hədis var ki, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, qiyamətin əlamətlərindən ilmin qaldırılması və cahilliyin yayılmasıdır. Həmçinin Buxarinin rivayət elədiyi Şəqiq radiyallahu anhudan rivayət elə hədisdə deyir ki, Şəqiq rahimahullahdan deyir ki, mən deyir Abdullah İbn Məsudun və Əbu Musa Əşərinin yanındaydım. Onların hər ikisi dedi ki, Peyğəmbər sallallahu aleyhi ve sellem belə dedi ki, qiyamətdən öncə günlər vaxt gələcək ki, və cahillik yayılaraq elm qaldırılacaqdır. Həmçinin Əbu Hüreyrədən gələn hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, zaman yaxınlaşacaq və elm qaldırılacaq, fitnələr zühur edəcək, insanların qəlbinə xəsislik daxil edəcək və ölüm hadisələri çoxalacaq. İbn Battal rahimahullah bu hədisin şərhində deyir ki, bu hədisin əhatə elədiyi məsələlərin hamısı qiyamətin əlamətlərinə olanların hamısını deyir, biz öz zamanımızda gördük. Elm azaldı, cahillik çoxaldı, insanların qəlbinə xəsislik daxil edildi və fitnələr hər tərəfə bürüdü və ölüm hadisələri çoxaldı. Amma bu İbn Battal rahimehullah öz zamanından danışır. İbn Həcər rahimehullah onun sözünə bir cavab olaraq deyir ki, görünən odur ki, İbn Battalın gördüyü deyir, yəni çoxluq olubdur. Yəni tam elmin qaldırılması olmayıb və yaxud cahilliyin tam yayılması olmayıb. Çünki deyir, hədisdən məqsəd nə deyir? Hədisdən məqsəd bunların tam şəkildə baş verməsidir. Çünki deyir, yəni İbn Battalın da zamanında, yəni ondan sonraki zamanda da elm də olub, alimlər olub. Sadəcə elm azalıb, yəni alimlərin sayı, cahillərin sayına nisbətdə az olub. Amma bu o demək deyil ki, elm yoxa çıxıb. Amma qiyamətə yaxın isə, yəni cahillik hər tərəfi bürüyəcək, fitnələr hər tərəfi bürüyəcək və məqsəd bu odur. Və hədisdən elmin qaldırılması dedikdə hədisdən məqsəd nədir? Alimlərin vəfat etməsidir. Necə ki başqa bir hədisdə Abdullah ibn Amr radiyallahu anh hədisində Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, Allah Taala elmi insanların qullarının qəlbindən dartıb çıxartmaqla qaldırmaz. Allah, lakin elmi alimləri öldürməklə qaldırar. Hətta yer üzündə bir alim qalmadıqda ya insanlar cahilləri özlərinə başçılar seçərlər və o başçılar da yəni alim kimi onları görərlər və onlar da soruşurlar, insanlar onlara suallar verər.
Ve onlar da elimsiz cevap fetvalar verirler. Hem özleri azarlar, hem de başkalarını azdırarlar. Bu hadisten açık aydın delildir ki, məqsəd nədir? Elm insanların qəlbindən qaldırılmayacaq. Düzdür, mushafın qaldırılması indi az sonra gələcək. Bəli, mushafın yer üzündən qaldırılması bir gecədə bu baş verəcək. Amma elmin qaldırılması isə ümumən alimlərin vəfatı ilə gerçəkləşəcək. Və burada elm dedikdə, yəni elmin qaldırılması dedikdə məqsəd nədir? Şəri elmdir. Kitab və sünnə, Quran və sünnənin elmidir. Yəni hansı ki o peyğəmbərlərin mirasıdır, hansı ki o alimlər də peyğəmbərlərin varisləridir. O elm qaldırılacaq. Onların getməsi ilə sünnələr öləcək, bidətlər nədir zuhur edəcək və cahillik hər tərəfə yayılacaq. Çünki dünya elminə aid deyil bu. Dünya elmi çünki arta-arta gedə bilər. Hədisin ləfzində buna dəlil var. Çünki hədisin axırında gəlir ki, onlar soruşulacaqlar və onlar da elmsiz cavab verəcəklər, həm özləri azacaqlar, həm də başqalarını azdıracaqlar. Azmaq və ya başqalarını azdırmaq hansı elmə aiddir? Şəri elmdə baş verir. Yəni dünya elmdə azı və ya azdırma məsələsi şamil olunmur. Ona görə də burada alimlər deyirlər ki, məqsəd şəri elmdir burada məqsəd. Dünya elmi deyil. İmam Zəhəbi rahimehullah Siyer Alem Nübərədə alimlərin daha doğrusu bu Tezkiratül Huffaz'da bunu getirir. Bazı alimlerin adını zikredir. Sonrası deyir ki, bu alimler deyir, ilimlendir onlara çok az bir şey verilip. Yani hakiki ilmin hamsından bunlar öz payını götürürler ama bunların götürdüğü pay bütün ilmin yani şeriat iliminin yanında çok az bir paydır. Bugünümüzde ise deyir, yani o geçmiş alimlerin hakkında danışır ve deyir, günümüzde ise deyir, o deyir, çok az ilimden deyir, çok azı kalıp deyir. Ve o da deyir, çok az bir insanlarda kalıp ve onlardan da ilimine əməl edenler çok az bir hissedir. Yani bakın, subhanallah, bunu Zehebe ne zaman deyir? 8. əsrdə deyir. Yani 700, təxminən 700 il bundan önce deyir. Görün, indiki halımız necədir? İndiki zamanda bu İmam Zəhəbinin zamanında belə olubsa, görür bu günümüzdə vəziyyət necədir. Və elm necə ki hədislərdə gəlir, yəni qiyamətə qədər azala-azala gedəcək və cahillik daha da çoxalacaq. Ta ki insanlar İslamın fərzlərini belə unudana qədər bu davam edəcək. Necə ki Hüzeyfə radiyallahu anhın hədisində gəlir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, İslamın fərzləri söküləcək. Necə ki paltarın ilmələri bir-bir sökülür, İslamın fərzləri, İslam da o şəkildə söküləcək. Hətta o vəziyyətə çatacaq ki, insanlar oruc, namaz, qurban, sədəqə nə olduğunu belə bilməyəcəklər. Və Allahın kitabı bir gecədə göyə qaldırılacaq və yerdə ondan bir ayə belə qalmayacaq. Və insanlardan bir tayfa qalacaq, onlar da kimlər olacaq? Yaşlı kişi və qadınlar, qoca kişilər, qoca qadınlar, onlar deyəcəklər ki, biz atalarımızı, babalarımızı gördük ki, onlar La ilahe illallah deyirdi. Və biz də o kəlməni deyirik. Bunu deyəndə Hüzeyfə radiyallahu anh bu hədisi rəvayət edir. Peyğəmbər sallallahu aleyhi və səlləmin hədisini rəvayət edir. Və bunu deyəndə Abu Hüzeyfə radiyallahu anh'ın tələbələrindən olan Əbul Ala Sıla ibn Sıla el-Abəsi rahimehullah tabiinlerdendi. Deyir ki, bu La ilahe illallah onlara fayda vermeyecektir. Onlar deyir, eğer namazı, orucu, kurbanı, sadakanı bilmirlərsə, La ilahe illallah onlara fayda mı verecek ki? Ve bunu deyince Hüzeyfe radıyallahu anh yüzünü çevirir. O tekrar bir de soruşur ki, onlara fayda verecek mi? Bir de üçüncü defa soruşanda Hüzeyfe radıyallahu anh deyir ki, ey Sıla, bu kəlmə onları cəhənnəm ateşinden qurtaracaq. Bu kəlmə onları cəhənnəm ateşinden qurtaracaq. Bu kəlmə onları cəhənnəm ateşinden qurtaracaq. Bu hədisi İbn Mace Sünənində rəvayət edilir və hədis səhih hədisdir. Şeyh Albani'da, Sahih Cami'de hədisi zikir edib. Bu hədisdə həmçinin bidət bəzi bidət tayfalarına, təkfirçilərə və s. onlara cavab var ki,
Yani onlar diyeceğim bazı insanlar la ilahe illallah dese bela onlara ne diye onun faydası olmayacak. Yani bu hadis açık aydın onlara cevaptır. Hemçinin bazı insanlar diye ki namaz sahabelerin icmasıdır ki namaz kılmayan güya kafir görürler ama Huzeyfe radıyallahu anh'ın belə deməsi dəlildir ki, bu sahabeler arasında icma olmuyor. Düzünü Allah bilir. Ve eyni buna oxşar başka bir əsər de Abdullah ibn Mesud radıyallahu anh'a gelir ki, deyir ki, Quran sizin aranızdan kaldırılacak. Bir gecede kaldırılacak. Ve o insanların kalplerinden kaldırılacak. Ve yer üzerinde ondan bir Kur'an'dan bir ayet belə kalmayacak. Bundan daha şiddetlisi kıyamete yakın, hatta o vaziyete çatacak ki kıyamete yakın. Necə ki hadiste gelir Peygamber sallallahu aleyhi ve sellem buyurur ki yeryüzünde Allah Allah diyecek bir insan kalmadığı zaman yani kıyamet o zaman kopacak. Yani bu hadise baş vermedikçe kıyamet kopmaz. Yani bu kelimeyi deyən tapılmayana kadar kıyamet kopmaz. Bu hadis de Sahih Müslim'de geçer. Yani bu hadisle önceki hadisin arasında cem edirik ki, ilk mərhələ, yani kıyamete yakın vaxtda bazı insanlar, yani İslam'ın fərzləri qalxandan sonra, ama insanlardan La ilahe illallah kəlməsini deyən insanlar tapılacak. Ve onlardan sonra gələn mərhələ isə hansı mərhələ olacak? Artık yani Allah kəlməsini bilən bir insanlar olmayacaq və qiyamət də onların üzünə qopacaq. Bundan sonra Şeyx qiyamətin əlamətlərindən 14-cüsünü zikr eləyir. O da deyir ki, zalimlərin yardımçılarının və polislərinin, yəni onların güc adamlarının çoxalması, bu da qiyamətin əlamətlərindəndir. Və Peyğəmbər sallallahu aleyhi ve sellem hədisində buyurur ki, bu ümmətdə axır zamanda bəzi kişilər olacaq ki, və yaxud bir ləfzə gəlir ki, bu ümmətdən bəzi axır zamanda bəzi kişilər çıxacaq ki, əllərində onların qamçılar olacaq, elə bil ki, inəyin quyruğu kimi qamçılardır. Onlar Allahın qəzəbi ilə səhər evdən çıxacaqlar, Allahın qəzəbi ilə axşam evə dönəcəklər. Tabaranin rivayətində gəlir ki, axır zamanda şurta seyekunu fi axır zaman şurtatun yani axır zamanda yani bizim dilimizde ise polisler olacaklar ki onlar Allah'ın gazabıyla evden çıkacaklar Allah'ın gazabıyla dönecekler ve sahabeye diyor ki fe iyyake en tekuna min bitanatihim ne vade sen onların yardımcılarından etrafında olanlardan olasan ve başka bir hadiste Peygamber sallallahu aleyhi ve sellem onları cehennem ateşinle yani tehdit edir ve buyurur ki insanlardan bir sınıf insan hansı ki Müslümanların üzerine müsallat olan insanlar haksız yere onlara əzab veren insanlar hakkında buyurur ki sınfen min ehlinler lem arahuma iki sınıf cehennem ehli gördüm ki hansı ki ondan önce bu şekildesini görmedim onlardan biri de kimdi bir tayfa insandı ki ellerinde İnek quyruğu kimi bir qamçılar olacaq və onunla insanları vuracaqlar. Necə ki, zalim başçıların yardımçıları insanları bu şəkildə susturaraq öz ordusuna mı deyək, öz adamlarına mı, öz polisinə mi insanları döyərək, qamçıladaraq, döyərək nə deyək, susturacaqlar. Və bu da nədir? Qiyamətin əlamətlərindəndir. Həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləm Əbu Hüreyrə radiyallahu anh deyir ki, əgər Allah sənə uzun ömür verərsə, sən o insanları görəcəksən ki, onlar Allahın qəzəbi ilə evdən çıxıb Allahın lənəti ilə evlərinə dönürlər. Onların əllərində inək quyruğu kimi qamçıları var. Və başqa bir hədisdə də Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, yekunu aleykum umarahum şerrun minel mecus. Sizin başınıza elə bir başçılar gelecek ki onlar mecusilerden daha şerlidirler. Bu hadisi de Tabarani rivayet edip ve isnadındaki kişilerinin sahih olduğunu zikredibdir.
Ve bundan sonra şeyh getirdiği alametlerden, kıyametin alametlerinden biri de zinanın yayılmasıdır. Zinakarlığın her tarafa yayılmasıdır. Ve zinanın yayılması, insanlar arasında yayılması da kıyametin alametlerindendir. Necə ki bu barədə Peygamber sallallahu aleyhi ve sellem haber verir. Hədisdə buyurur ki, kıyametin alametlerinden Allah Resulü sallallahu aleyhi ve sellem deyir ki, kıyametin alametlerinden ilmin kaldırılması, cahilliyin yayılması, İçkinin içilməsi və zinanın yayılmasıdır. Hədisi Buxari və Müslim rivayet edib. Başqa bir rivayətdə Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, insanların üzərinə elə bir vaxt gələcək ki, elə illər gələcək ki, o aldadıcı illər olacaq və orada və Peyğəmbər sallallahu aleyhi ve sellem onlar alamətlər sayır və alamətlərdən biri deyir ki, və onların arasında zinakarlıq yayılacaq. Və bunu da Həkim Müstədrakında rivayet edib. Bundan daha betəri nədir? Daha betəri zinanı halallaşdıran insanların gələcəyini Peyğəmbər sallallahu aleyhi ve sellem xəbər verib. Necə ki hədisdə Allah Resulü sallallahu aleyhi ve sellem deyir ki, Buxari rivayet elədi hədisdə, ümmətimdən bəzi insanlar olacaq ki, zinanı, ipəyi, içkini və musiqi alətlərini halal sayacaqlar. Və bu da nə zaman olur? Möminlər gedəndən sonra şərli insanlar qaldığı zaman baş verəcək. Necə ki, başqa bir hədisdə, Müslimin rivayət elədiyi başqa bir hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem baxın nə deyir? Deyir ki, və yabqa şirarun nəs və yəni möminlər öldükdən sonra şərli insanlar qalacaq və onlar deyir ki, uzun qulaqların bir-birindən əlaqədə olduğu kimi onlar nə deyib, bir-birinə əlaqədə olacaqlar. Heyvanlar harda oldu, yəni bir-birinə əlaqədə olurlar küçədə, yolda, meşədə, harda, yəni utanmadan, yəni insanların, yəni Peyğəmbər sallallahu əleyhi və səlləm onu o insanları uzun qulağa bənzədib. Onların əməllərini uzun qulağın etdiyinlə nə deyib, heç bir fərqi yoxdur. Və deyir ki, fəaleyhim təqumus səa, qiyamət də onların üzərinə qopacaq. Əbu Hüreyrədən gələn başqa bir hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, nəfsim əlində olan Allaha and olsun ki, bu ümmətdən bir kişi qadına tərəf yaxınlaşaraq yolun ortasında onunla yaxınlıq etmədikcə nədir? Bu ümmət yox olmayacaq. Və o günüdir, o günü baxın, ən xeyirliləridir onların içində, ən xeyirliləri o olacaq ki, onlara deyən olacaq ki, kaş ki siz bu divarın dalına çəkiləydiniz, əməlinizi divarın da arxasında edəydiniz. Yəni, baxın, inkar etməyincə onlara göstərir ki, divarın arxasına çəkilin, bu ən xeyirliləri olacaq onların. Görün, insanların halı necə olacaq. Çox təəssüf olsun ki, yəni, bu hadisələr artıq günümüzdə çoxalmağa başlayıb, yəni, baş verməyə, yəni hətta bəzi yəni kafir dövlətlərində bu artıq adi haldır. Yəni heyvan kimi bu hərəkəti etməklərində bir qəbahət belə görmürlər. Yəni təbii ki, necə ki Allah təala Quranda buyurur ki, onlar heyvan kimidirlər, heyvandan da daha betərdilər. Heyvandan da daha aşağıdılar. Amma çox təəssüf edici haldır ki, bu müsəlmanların da arasında öz yəni ki İslam'a nisbət olunan insanlar da buna normal baxır, bunu hadara, yəni inkişafdan, bunu tərəqqidən, bunu inteqrasiyadan görürlər ki, bu bizə lazım olan bir şeydir. Bu, bunu əxlaqdan, bunu etməyənlərə, bunu inkar edənlərə geridə qalmışlıq kimi baxırlar. Yəni, iffət, əxlaq, namus bu şəkildə ayaqlar altında tapdalanır və bunu da insanlara yaxşı bir əməl kimi göstərməyə çalışırlar. Hasıl ki, bu, subhanallah, qiyamətin əlamətlərindəndir. Və bu Peyğəmbər sallallahu aleyhi ve sellemin dediyi bu əlamətlər də yəni artıq baş verir. Biz bunları nədir? Baş verir və baş verməkdə də davam edir. Və bu da Rasulullah sallallahu aleyhi ve sellemin möcüzələrindəndir. Eyni zamanda bu hədislərin mötəbər olmasına və hədislərin hüccət olmasına dəlillərdən biridir. Sonra şeyx qiyamətin əlamətlərindən sələmin yayılması, sələmçiliyin yayılmasını gətirir. Və sələmin ya insanlar arasında yayılması, insanların haram yeməsi, halal harama diqqət etməməsi, bu da nədir? Qiyamətin əlamətlərindəndir. Çünki müsəlmana farz olan nədir? Yəni yeməyinə, qazancına fikir verməsidir. Çünki insan
Qiyamət günü soruşulacaq suallardan biri də nədir? Malını hardan qazanıb, hara xərclədidir? Hardan qazanmışsan, buna görə sən sorğu sual olacaqsın. Haram qazanc yeyən insana qazancı nədir? Qəlbin, qarnında ateşə çevriləcək. Və insanın, bir insan unutmamalıdır ki, onun qazancı nədir? Əgər haram olarsa, onun duası belə qəbul olmur. Necə ki, hədisdə gəlir bu barədə. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, yəni yediyi haram, içdiyi haram, geyindiyi haram, haramla qidalanır, onun duası necə qəbul olsun? Və qiyamətə yaxın insanlar artıq sələmlə o qədər müamilə edəcəklər ki, deyir, yəni nə deyir, halala harama diqqət etməyəcəklər. Və Peyğəmbər sallallahu aleyhi və səlləm bu barədə hədisdə zikr edir ki, beyne yedirsə ata yazharur riba, qiyamətə yaxın sələmçilik zühur edəcək. Və bu da günümüzdə baxırsan ki, müamilələrin çoxsunu artıq nədir? Riba üzərində, sələm üzərində edirlər. Hətta baxırsan ki, bəzi ölkələrdən, yəni bəzi insanlardan o qədər suallar gəlir ki, normal müamilələr, normal ticari suallar gəlir. Baxırsan ki, bu suallar öz-özlüyündə içində sələmçilik var. Yəni bu halal ol, belə bir müamilə, belə bir ticarət forması halal ola bilməz. Hətta daha betəri bəzi ölkələrdə yaşayan insanlar yəni şikayət edirlər ki, artıq burada elə bir şərait yaradıblar ki, yəni elə bir sistem, iqtisadi sistem qurulub ki, yəni insanı istər-istəməz nə deyib, bir tərəfdən sələmə salırlar, bir tərəfdən harama salırlar. Yəni bu hələ yaxşı olanların halıdır, yaxşı olanların halıdır. Və daha betəri nədir? Bəzi insanlar bunu heç soruşmurlar. Heç səndən zəng edib araşdırmırlar ki, qardaş, bunu etmək halaldır, haramdır. Niyə görə buna heç önəm vermirlər? Və bu da qiyamətin əlamətlərindəndir. Peyğəmbər sallallahu aleyhi ve sellem bunu da bu xəbər verir ki, لَيَأْتِيَنَّ عَلَى النَّاسِ زَمَانٌ لَا يُبَالِ الْمَرْءُ بِمَا أَخَذَ الْمَالَ مِنْ حَلَالٍ اَوْ مِنْ حَرَامٍ. İnsanların üzərinə elə bir zaman gələcək ki, kişi malı hardan qazandığına baxmayacaq. Baxmayacaq ki, halaldan qazanıb, yoxsa haramdan qazanıb. Hədisi İmam Buxari səhihində rəvayət edib. Və bu da günümüzdə bəzi insanların halıdır ki, baxırsan ki, fikri zikri nədir? Var dövlət qazanmaq, var dövlətini çoxaltmaq. Yəni fikirləşmir ki, bu halaldır, halal yollardır. Soruşmaq belə istəmir. Yəni soruşmağa belə lüzum görmür. Əsas odur ki, var dövlətə çoxalsın. Bunu düşünür. Bu da qiyamətin bunlar hamısı nədir? Günümüzdə baş verən hadisələrdir. Bu da Peyğəmbər sallallahu aleyhi ve sellemin möcüzələrindəndir. Onun hədislərinin səhihliyinə dəlillərdəndir. Onun nübüvvətinin haqq olmasının nişanələrindəndir ki, onun dediyi kimi də günümüzdə baş verir. Və qiyamətin əlamətlərindən şeyə sonra gətirir ki, 17-ci əlamət gətirir. O da musiqi alətlərinin zuhur etməsi və halallaşdırılmasıdır. Səhl ibn Sədr radiyallahu anh hədisində Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, axır zamanda yer üzündə çökmələr, yəni zəlzələ kimi çökmələr, batmalar olacaq, daş yağmalar olacaq, bir də insanların sifətinin dəyişməsi olacaq. Məsx gəlir hədisdə, məsx nədir? Yəni necə ki, İsrail oğlanların Qur'an-ı Kerimdə var. Allah Teala onları meymunlara və Yahudiləri meymunlara və donuzlara çevirdi. Yəni elə bir şey bu ümmətdə də baş verəcək. Bunu deyəndə Peyğəmbər sallallahu aleyhi və səlləm soruşur ki, ya sahabələr soruşur ki, Peyğəmbər sallallahu aleyhi və səlləmdən soruşur ki, ya Rasulallah, bu nə zaman baş verəcək? Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, musiqi alətləri və müğənnilər zühur etdiyi zaman. Müğənni kişi və qadınlar zühur etdiyi zaman. Və içki içildiyi zaman. Və həmin hədisi də İbn Macə Sünənində rəvayət edib və hədis səhihdir. Və bu əlamətin bir hissəsi demək olar ki, artıq baş verir, bu baş verməkdə davam edir. Bunun bəlası gəlməsə də hələ, amma əlamətin özü artıq açıq şəkildə yayılır. Musiqi alətləri növbə növ olaraq yayılır və eyni zamanda müğənni kişi də demək olmaz onlara erkəklər və müğənni qadınların sayısız hesabsız olub və insanlar başlayırlar onları özlərinə nümunə götürməyə. Yəni xeyirli insanları deyil, elənçi insanları özlərinə
nümunə götürürlər. Və bu da həqiqətən şərə qapı açır, şərin yayılmasına səbəbdir. Daha betər isə bunu halallaşdırmaqdır. Musiqi alətlərini və musiqini halallaşdırmaqdır ki, necə ki, bu da Peyğəmbər sallallahu aleyhi və səlləm onlar haqqında buyurur ki, mənim ümmətimdən bəzi insanlar olacaq ki, zinanı, ipəyi, içkini və musiqi alətlərini halallaşdıracaqlar. Və onların cəzası haqqında deyir ki, onlar bir yerə toplaşacaqlar və onların yanına bir fəqir ehtiyacı olan gəlib onlardan ehtiyacını istəyəcək, deyəcək ki, get, sabah gəl. Və gecə Allah onları gecə, həmin yerdə gecələyəcəklər və Allah da onları meymunlara və donuzlara çevirəcək və qiyamətə qədər də onlar o şəkildə qalacaqlar. Və bu hədisi də İmam Buxari səhihində rəvayət edib ki, bu hədis də nədir? Səhih hədislərdən də. Bu da qiyamətin əlamətlərindən sayılır. Şeyxin gətirdiyi əlamətlərdən biri də 18-ci əlamət içki içənlərin çoxalması və onu halallaşdıranların çoxalmasıdır. Və Peyğəmbər sallallahu aleyhi və səlləm bu barədə az öncəki zikir elədiyimiz hədislərdə də bəyan edir ki, yer üzündə çökmələrin, bəlaların gəlmə səbəblərindən biri də nədir? İçkinin içilməsidir. Və başqa bir hədisdə də buyurur ki, qiyamətin alamətlərindən biri də nədir? İçkinin içilməsidir. Və bu da günümüzdə, yəni insanlar bunu görürlər. Və daha betəri də içkinin insanların halallaşdırmasıdır. Necə ki, və halallaşdırıb da bunu başqa adlarla adlandırmasıdır. Necə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm hədisdə buyurur, ümmətimdən bir tayfa olacaq ki, onlar içkini halallaşdıraraq onu başqa adlarla, nədir, özlərindən qoyduğu adlarla adlandıracaqlar. Yəni, günümüzdə baxırsan ki, yəni, içkiyə insanları cəlb edəcək adlar qoyurlar. Yəni, o adlar ki, insanları cəlb eləsin. Yəni, içki, xamır deyə, yəni, sərxoş edici bir şey yazmırlar. Yəni, elə bir şeylə yazırlar ki, ruhun qidası və s. Elə bir şeylə yazırlar ki, içmək istəməyənləri belə bu şəkildə özlərinə cəlb etsinlər. Və içkinin yayılması və bunun bu barədə olan hədislər çoxdur. Onların bəzilərini biz az öncə zikr etdik və içkini halallaşdırmaqdan da məqsəd nədir? Yəni, onun içməyin halal olduğunu demək. Hətta alimlər deyirlər ki, bir insan içki içərsə və içkinin haram olduğunu etiqad edərək ki, deyir, mən günah qazanıram, içdiyim, etdiyim əməl haramdır. Bunun günahı ikinci bir adam içki içmir, amma içki halaldır. Kim deyir ki, haramdır? Yəni, vaxt bəziləri deyir ki, içənə halaldır, bacarana halaldır, bəziləri deyir, özünü apara bilənə halaldır. Bunlar hamısı nədir? Şeytani vəsvəsələrdir. Bunu deyənin günahından daha, içənin günahı daha azdır. Çünki bu, Allahın haram etdiyini halallaşdırmış olur, o bunun etdiyi əməl küfürdür. Birincinin etdiyi əməl haramdır, böyük günahdır. Bunun etdiyi isə küfürdür, dindən çıxardan bir əməldir. Allahın haram etdiyini insanlara halallaşdırmaqdır. Və bu, əsas bəzilərinin şeytani şübhələrindəndir ki, güya kim özünü apara bilirsə onlara halaldır, apara bilməyənlərə haramdır. Hələ biz indiyə qədər görmədik ki, o özünü apara bilməyən alqaşlardan kimsə qalxıb desin ki, yox, mən özümü apara bilmirəm, mənə haramdır. Elə o insanların özləri deyirlər ki, özünü apara bilməyənlərə haramdır. Asıl ki, o elə özünü apara bilməyən özüdür. Yəni, içkidə məqsəd özünü aparıb aparmamaq deyil. Bu içki özlüyündə nədir? Fəsaddır. Necə ki, hədisdə gəlir, Ummul xabəiz, bütün pisliklərin anasıdır. Və daha betərə də, qardaşlar, yəni onun açıq-aşkar şəkildə satılması bəzi müsəlman ölkələrində, bəzi müsəlmanların dükanlarında bunu açıq-aşkar şəkildə satmasıdır. Rasulullah sallallahu aleyhi və səlləm içki satanı, satdıranı, daşıyanı, daşıtdıranı bir hədisdə 10 nəfəri lənətləyib. Yardımçı olanı, onu çəkib hazırlayanı, hazırlatdıranı hamısını lənətləyib. Hamısı deyir, günahda birdir. Lənət gəlib. Lənət Allahın rəhmətindən uzaq, uzaq olmaq deməkdir. Peyğəmbər sallallahu aleyhi və səlləmin dilindən lənətlənir o insanlar. Yəni, insan Allahdan qorxmalı, bilməlidir ki, o pulda bərəkət yoxdur. Allahdan o pula bərəkət verə bilməz. Və yaxud bəzi insanlar bunu açıq-aşkar şəkildə içmələridir. Və bundan daha betəri də narkotik vasitələrin istifadəsidir. Narkotik vasitələrin satışıdır.
içkiden daha beterdi. İçkinin onun tesiri, zeheri içkiden daha beterdi. Ve bazı insanlar, bazı Müslümanlar Allah'tan korkmuyorlar. Bunun ticaretinden meşhur olurlar. Haramlığını bildiği halde, haram olduğunu bildiği halde oradan ruzi kapısı aktarırlar ki buradan ruzi kazanacaklar. Sen Rabbin karşısında duranda ne cevap vereceksen. Allah Azze ve Celle senden o kazandığın pulların halini soruşanda, insanları neler öldürdüğünü soruşanda ne cevap vereceksen. Allah Teala Kur'an-ı Kerim'de buyurur ki, eğer kim bir insanı öldürürse bütün insanlığı öldürmüş kimidir. Sen bir insanı öldürmüş olursan, o zehri satmakla en azından bir insanı öldürsen, Rabbin karşısında ne cevap vereceksen. Ve bunu sen gasp olarak edirsen, hatayla ölüm değil bu. Allah Teala buyurur ki: "Men yaqtul mu'mina mutaammidan fecezaohu cehennem." Kim bir mümini gasten öldürerse, bir Müslümanı gasten öldürerse, senin elde ettiğin de gasti. Başka bir şey değil. Zaten sattığın da çok vakti Müslümanlara satırsan. Diye onun cezası nedir? Cehennemdi. Haliden fiha, orada ebedi kalacak. Ve gadib Allahu aleyhi, Allah ona gazaplanacak. Ve la'anehu, ona lanet edecek. Ve a'adde lehu azaben azime, ona şiddetli azap hazırlayıp. Bakın, Allah'tan korkmak lazımdı. Allah'ın hedlerini aşmamak lazımdı. İçkiyle, narkotik vasıta satmakla sen özüne, ailene çörek pulu kazanırım diyenlerden olma. O haram tiçe kalbin, senin karnında cehennem ateşine dönecek. Allah'tan kork. Ve bil ki Allah Azze ve Celle senin var devletine göre seni sorgu suala çekende senin vereceği bir cevabın yoktu. Duaların kabul olmur. Ettiğin dualar kabul olmur. Niye? Çünkü haram yiyirsen. Az önce zikirlediğim hadise göre yediği haramdı, içtiği haramdı, haramla gıdalanır. İnsan Allah'tan korkmalı. Ve bunu gören diğer Müslümanlar da bunu inkar etmeli. Böyle bir münker gördün mü inkar et. Allah'tan kork. Hiç zaman göz yummaya çalışma. Neyinse hatırına, kiminse hatırına göre ya çekindiğine göre inkar etmemek, böyle bir şey etme. Münkeri gördün mü? En azı dilinle inkar et. Elinle değişebilmirsen ise bunu dilinle inkar et. Bu fesadı beyan eyle. İnsanları bu fesattan çekindir. Bu zehirden insanları çekindir. Şeyh getirdiği alametlerden sonra getirir, başka bir alamet de getirir. Son olarak onu da qeyd edelim. O da mescitlerin bezedilmesidir. Ve bu mövzu biraz uzun olduğu için inşallah bunu gelen derse saklayırız. Allah Azze ve Celle'den isteyirik ki bizi eşidib faydalanlardan eləsin, eşidib yaxşına tabi olanlardan eləsin. Allah Azze ve Celle bizi ixlaslı qullarından eləsin. Subhanakallahumma bihamdik. Eşhedü en la ilahe illa ent. Estağfuruka ve etubu ileyk.